Ne kanus kanunudur bu kalanlar? Hansı bu kanusuzdur? Mene bir tane göster görün bu kanunudur. Bir de bir de bir de adam adamın evini dağıtmaz. Adam adamın evini uçurmaz. Ev uçurmaya gelmişsen bura. 10.000 polis verdiler. 10.000 polis dayandırmış. Hele bu kaydada saklayabilir. Fevkalarlar Naziri bize karşı zor tepki. Vatandaşa karşı. Bütün bunu dünyaya yayın. Hansı evde bir tane sənət göstərə bilərsiniz burada? Gətirin bir tane, Luboy bir tane sənəti göstərin burada. İki. Cəmatın evini yıxmayın ha. Ayıbdır. Paytaxtın Xəzər rayonu ərazisində Binə və Buzovna qəsəbələrində qanunsuz olduğu deyilən 4 tikilinin söküntüsü həyata keçirilir. Sənətdə var, layihəsi var, hər şey var. Demişdiniz, saxlamışlar. Gəldiniz, gördünüz ki, tikirlər söhdünüz. Axı, tehmirdilər. Demişdiniz, dayanın, dayanmışdı. Niyə söhdülər? Dayandırmışdı, əvvəldən dayandırmışdıq onu. Onu baxmaq, dəfərən getdi, gəldi, yenə tikmişdi. Dəfərən bu söhbət olubdur. Biz də biz saxlamışıq, tikini davam edibdir. Biz məcbur qalıb qərar salmışıq. Bu vaxta qədər niyə sökülməyib? Bunu biz sahibini tapa bilmirik, nesimi de tapa bilmirik. Deyirlər ki, bura fərdi yaşayışlar, fərdi yaşayışlar, yanına qeyri yaşayışlar. Cansı üstü bağlanan evlər var. Onlar məhkəmə qərarına sökülən evlərdir. Ancaq hansı ki, üstü bağlanmayıbsa, şifre vurulmayıbsa, onları sənət tələbi təqdim edirik və ikincisini dərar sənət. Bu qeyri yaşayışlar, qeyri yaşayışlar, burada on var ki. Mən təzə almışam, mən buranı 2 ay almışam buranı, bax, belə hazır almışam. İtibarnamədə yəni göstərib, hamısı tarixi var. Özüm iki kitabı zəng eləmişəm, sənətlərini istəmişəm. Heç bir sənəti yoxdur. Deyib, mənim bu tikinə heç kimə yaxın gələ bilməz. Azəri Şıxın layihəsi var. Hamısı sənətdə qaydasındadır. Göstərəcəm sizə hamısını bir-bir. Evin çəkilişləri bax var. Sxemlər var, evin baş planı var, peçat var. Sahib şəhər mən birinci quruş gözəliyəm, oğlum üçün acdır. Bir dənə xeyir şəhəriyə bitişmək istəyirdim burada. 5400 kredit götürmüşüm, onu da bura qoymuşum, o da batdı getdi, indi onu ödəməliyəm.